investisiya edərək gəlirlərinizi artırmaq ABB biznes ilə indi çox rahatdır. Rahat və geniş funksionallıqdan istifadə edin. Ölkə xaricində korporativ qiymətli kağızlar alın. Statistikaları və ən son trendləri izləyərək geniş çeşidli maliyyə xidmətlərindən faydalanın. Təhlil edin və şirkətinizin maliyyə göstəricilərini optimallaşdıraraq dəyərini artırın. ABB Invest ilə xarici bazarda qiymətli kağızların alışı və satışı sahəsində müştərilərə repo və əks repo, Maliyyə Nazirliyinin istiqrazları, korporativ qiymətli kağızlar və underwriting kimi xidmətlər haqqında geniş məlumatlar ala və asanlıqla müraciət edə bilərsiniz. ABB biznes ilə elə bugündən investisiya etməyə başlayın, gəlirlərinizi artırın.